Ermənistan tərəfindən işğal olunan Qazaxın Əskipara anklavında Rusiya ordusu üçün daha bir hərbi baza tikilir. Konkretas xəbər verir ki, bu Rusiya hərbiçiləri üçün tikilən sayca ikinci məntəqədir. Bundan əlavə Tavuş vilayətinin Berd rayonunun Ayqapar kəndi yaxınlığındakı keçmiş hava limanının ərazisində də Rusiya sülh məramları üçün hərbi baza tikilib. Qeyd edək ki, Əskipara kənd soveti hərbi bazanın tikintisini təsdiqləyib. Qeyd olunan ərazidə Rusiya sərhədçiləri yerləşdirilib. İnşaatçılar isə iş aparır deyə Ermənistan Müdafiə Nazirliyinin saytında bildirilib. Prosesin Ermənistan-Rusiya əməkdaşlığı çərçivəsində həyata keçirildiyi qeyd olunub.